Deməli, şəhərin tam mərkəzində, Xırdalan şəhərində köhnə Fresko yeni adı ilə Grand Marketin tam yaxınlığında yerləşən gözəl bir binadan sizlərə qanuni 2 otaqlı, tam ideal təmirli mənzil təqdim edirəm. Mənzilimiz qanuni 2 otaqlı, bir daha deyirəm. Kvadraturası da tam olaraq idealdır. Elə bir qiymətə təklif eləyəcəm ki, sizə bugünkü gündə bu mənzili həqiqətən də möhtəşəmin möhtəşəmi dediyimiz mənzildir. Mənzilimiz 3 pəncərədən ibarətdir. Yəni hər otağın özünə məxsus pəncərəsi var. Bugünkü gündə də bazar qiymətindən çox ucuz bir qiymətə təklif olunur. İsitmə sistemimiz kombi, qazımız, suyumuz, işığımız daimidir. 7/24-də onsuz da bilənlər, tanıyanlar Xırdalan şəhərini bilirlər ki, mən hansı ünvandan söhbət edirəm. Bazar, məktəb, uşaq bağçası, poliklinikalar, bir sözlə bütün fərdi obyektlərin tam yaxınlığında gözəl bir mənzili sizlərə təqdimat eləyirəm. Mənzilin kvadraturası deməli, əziz dostlar, mənzilimiz sənəddə, bir daha deyim, 60 kvadrat metrdən ibarətdir. Bu da o deməkdir ki, mənzil qanuni 2 otaqdan ibarətdir. Qiyməti açıqlayacağam, bu qiymətə bu belə mənzil yoxdur. Hə, dəyərli izləyicilər, bir daha təqdim edeyim. Mənzil Xırdalan şəhərinin tam olaraq mərkəzində yerləşir. Mənzilimiz 4 mərtəbəli binanın 4-cü mərtəbəsidir. Daş binadır. Tam remontludur. 65 min manata bugünkü gündə təklif olunur. Yəni elə bir qiymətə satışa çıxıb ki, bu qiymətə bazarda belə bir gözəl ev yoxdur. Yəni mansard deyil, pəncərələrin qırağından da baxa bilərsiniz. Görürsüz, bura giriş qapıdır. Hə, əlavə olaraq da mənzilin, yəni binanın blokunda mənzilin təqribən kiçik bir kvadratda da əlavə veşlər yığmaq üçün depo üçün yeri var. Yəni bunlar hamısı üstünlükdür, dəyərli izləyicilər, hamısı üstünlükdür. Bu qiymətə də belə bir mənzil yoxdur bugünkü gündə. Real alıcılar, real müştərilərimiz, təcili ev axtaranlar. Yəni bu evin satışı təcilidir. Yəni əmlak sahibi konkret olaraq deyirəm ki, gözləməyə fikri yoxdur. Satıb planları var. Pulu götürüb gedir işin görməyə. Burada yataq otağımızı görürsüz, səliqəli, geniş ölçüyə malik yataq otağı. Qanuni, dəyərli izləyicilər, qanuni bir daha deyirəm, 2 otaqdan ibarətdir. Bugünkü gün qiymət 65 min manat təklif olunur. Burada da mətbəxdir. Mətbəxdən eyvana çıxışdır. Eyvanı təqdim eləmirəm, səbəbini də sizlərə deyirəm. Əmlak sahibi eyvanda olduğu üçün eyvanı təqdim eləmirəm. Diqqətinizə görə, vaxtınızı bizə ayırdığınıza görə hər birinizə təşəkkür edirəm. Kim alsa xeyirlisi nəsib olsun. İstipoldur, mətbəxdir, ümumi sanuzeldir, istipoldur.